Bugün aparıcı Amin Xəlilin toy olub. Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Space TV-nin məşhur aparıcısı Amin Xəlilin toy olub. Milli Az Mətbuat Aza istinadən xəbər verir ki, aparıcının toy məclisi bugün saat 18:00-da paytaxtdakı restoranların birində baş tutub. Məclisə şov biznesin tanınmış nümayəndələr də dəvət edilib. Belə ki, 20-dən çox məşhur toyda iştirak edib. Onlar arasında Elza Seyidcahan, Cavanşir Məmmədov, Yusif Mustafayev, Elnar Xəlilov, Elza Qaybalyeva da yer alıb. Toy məclisindən olan görüntüləri sizlərə təqdim edirik.